Salam dəyərli izləyicilərim, hər birinizi dadlı mətbəximdə xoş gördük. Bugün sizlərə çiyələk cimi hazırlayıram. Bunun üçün bizə 1 kilogram çiyələk lazımdır. Çiyələyimizi öncədən yuyub təmizləmişim. İndi də blenderlə əzirik. Çiyələk cimi hazırlayarkən çalışın, daha yaxşı yetişmiş çiyələklərdən istifadə edin. Bu zaman daha gözəl alınır cimimiz. Çiyələyimizi blenderlə əzdik. Hazırdır. İndi də belə bir süzgəcdən keçirdirəm. Çiyələyin tumlarını istifadə etməyəcəyim. Bacardığım qədər tumlarını ayırdım çiyələkdən. Mən silikon qaşıqla dairə hərəkətlər edərək tumları çiyələkdən ayırdım. Artıq çiyələyimiz hazırdır. Bu qədər tumu çıxdı. Əlbəttə ki, tumunu istifadə etmirəm. Qoyuruq bir kənara. İndi 1 kilogram çiyələyin üzərinə 800 qram şəkər tozu əlavə edirəm. Və çiyələklə şəkər tozu qarışana qədər, bir-birinə qarışana qədər qarışdırırıq. İndi qoyuruq ocağa. Əlbəttə ki, altına cür etmirik. Çiyələyin mürəbbəsində olduğu kimi famotda qoyuruq. Şəkər tozu ərisin. Şəkər tozu əridikdən sonra qazı aça bilərik. Gördüyünüz kimi artıq bizim cemimiz qaynamağa başladı. Üzərində yaranan köpükləri qaşıq vasitəsilə yığacağım. Çiyələk mürəbbəsinə nəzərən cemdə daha çox köpük üzərinə yığılır. Bunları yığırıq. Üzərində olan bütün köpükləri yığdıq. İndi qoyuruq cemimiz qaynasın. Əgər yaxşı qaynayarsa 20 dəqiqəyə cemimiz hazır olacaq. Siz bu cemi müxtəlif şirniyyatlarda, bulkalarda rahatlıqla istifadə edə bilərsiniz. Demək olar ki, artıq bizim cemimiz hazır olur. Bu zaman üzərinə mən bir xörək qaşığı limon suyu əlavə edirəm. Limon duzu yox, məhz limon suyu. Buna görə edirik ki, cemimizin rəngi çox gözəl olur o zaman. Siz də etsiniz, daha yaxşı olar. Artıq bizim cemimiz hazırdır. Altını söndürürük, qoyuruq ki, ilk istiliyi keçsin. Sonra bankaları əlavə edəcəyəm. Budur, artıq bizim cemimiz hazırdır. Demək olar ki, soyuyub. Gördüyünüz kimi belə bir bankada, iki ədəd belə banka cemimiz alındı. Bu da bizim yeni bir qışa hazırlıq videomuz. Sizlər də hazırlayın, şirin ağızlarını nuş edin. Bugünlük bu qədər. Kanalımıza abunə olmağı, videolarımıza sonradakı baxmağı, bəyənməyi unutmayın.